Sumqayıtda apreli şəhidlərin şəkilləri olan lövhələr sökülüb. Belə ki, bir qrup gəncin təşəbbüsü ilə Şəhid Şulan Bayramovun, Seymur Baxışovun, Əbdülməcid Axundovun, Rəşid Baxşəliyevin və digərlərin fotosu olan lövhələr hazırlanaraq yaşadıkları evin qarşısına quraşdırılıb. Bu təşəbbüsü şəhid ailələri və ictimaiyyət nümayəndələri müsbət qarşılasa da, onların sevinci uzun sürməyib. Dünən gecə saatlarında həmin lövhələr sökülüb. Qeyd edək ki, lövhələrin dəqiq kim tərəfindən söküldüyü açıqlanmasa da, şəhid ailələri bu işin Sumqayıt Şəhəri İcra Hakimiyyətinin rəhbərliyi tərəfindən həyata keçirildiyini deyir.